Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Poliklinikada alıver. 6 nömrəli poliklinikada alıver. Altı nömrəli poliklinikada alıver. Altı nömrəli poliklinikada alıver. Həkimlər palatasında şöbədə. Burada şəkər xəstələrinin yeri alıver. Xəstəyə deyir ki, gözlüyün alıver gedir burada. Xəstəyə deyirlər ki, gözdə biz burada alıver edirik.